Abşeronda saxta pulla alış-veriş edən ana və oğlu tutuldu. Bakı şəhərinin Nəsimi rayonunda kirayədə yaşayan ana Nərgiz Mirzəyeva və oğlu Namiq Əsgərov Abşeronda saxta pullar vətəndaşları aldatdığına görə saxlanılıblar. Abşeron rayon sakini Gülbəniz Hüseynova Xırdalan şəhərində yerləşən işlədiyi şirniyyat evində əvvəllər tanımadığı bir nəfər qadının ona bir ədəd 50 manat saxta pul verdiyini, digər vətəndaş Ağdədə Sadıqova isə Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksinin yaxınlığında ticarətlə məşğul olan zaman bir nəfər qadının ona saxta pul verməsi barədə polisə məlumat veriblər. Aparılmış əməliyyat axtarış tədbirləri zamanı həmin cinayəti törətmiş ana və oğlu elə isti izlərlə tutularaq istintaqa təhvil verilib. Abşeron rayon polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində əvvəllər müxtəlif vaxtlarda Abşeron rayon ərazisində müxtəlif vətəndaşları saxta pul əskinasları verməklə aldatmış, əvvəllər məhkum həyatı yaşamış Əsgərov Namiq Fərhad oğlu və onun anası Mirzəyeva Nərgiz Hacı qızı Abşeron polis idarəsindən gətirilərək istintaqa cəlb edilmişdir. Onu da qeyd etmək istəyirəm ki, ailənin digər üzvü Əsgərov Yusif Fərhad oğlu eyni əmələ görə hal-hazırda məhkum həyatı yaşamaqdadır. Aparılmış əməliyyat zamanı onların mənzilindən saxta pul düzəldən rəngli printer və digər aksesuarlar aşkarlanıb. Saxlanılan şəxslər törətdikləri əməli etiraf ediblər. Pul verdim anlamı, anam düşdü, aldı tort. Sonra onunla bağlı bir işimiz vardı. Anam bilirdi o saxta pulu? Orada bilmirdi, anam bilmirdi. Sonradan bəs mən anladım ki, bəs belə pul saxtadır. Pul saxtadır, hə. Anam beləndən sonra qurtuluşa getdi. Qurtuluş da orada balıq yeri var idi. Balıq aldıq bir dənə də onun üçün, qardaşım üçün. Qardaşım üçün balıq almalıydı. Bəli. Balıq da aldıq. Ondan sonra axşamın polis hissələri bizi yaxaladı. Orada anam bilirdi artıq pul saxtadır. İkincisi də bilirdi, bəli. Bir də yox, birincisi də bilmirdi. İkinci dəfə balığı alanda da, onda bildim ki, onda balığı götürəndə bildim ki, onu saxta puldur. Əlman saxta puldur? Bəli. Yəni bilə-bilə təzdən yenə həmin şeylərdir, və? İkinci dəfə bəli, bildim. Və niyə elədiniz ki, bilirdiniz ki, o əlman saxtadır, niyə vətəndaş alırdınız? Səhv eləmiş. Faktla bağlı Abşeron polis idarəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.